Qala qəsəbəsində zorlamaya cəhd hadisəsi qeydə alınıb. Yaxınlıqdan keçən şəxsin köməyi ilə qadın faciədən yaxa qurtara bilib. Zərər çəkənin verdiyi açıqlamadan onun zorlamaya məruz qaldığı görünür. Cinayətkar tutulub sonra buraxılsa da yenidən polis tərəfindən saxlanılıb. Qadının anası təqsirkarın qanunla tam cəzalanmasını tələb edir. Ancaq yekun rəylər tibbi ekspertizadan sonra müəyyən olacaq. Milli Hüquq Evinin rəhbəri Nizad Gözəlov baş vermiş hadisəni Kanal 13-ə şərh edib. Qanun mənasına görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 149-cu maddəsi və bir sıra hallarda isə 150-ci maddəsi bu münasibətləri tənzimləyir. İndiki halda söhbət qadına qarşı aparılan zorakı hərəkətlərdən gedir. Zorakı hərəkətlər iki yerə bölünür. Bir, seksual xarakterli zorakılıq hərəkətləri, iki, zorlama. Burada məsələ əgər 149-cu maddənin birinci hissəsindən məsələni qoysa, onda bu 29-cu maddə, yəni zorakçılığa, zorlamaya cəhd kimi qiymətləndirilməlidir. İlkin mərhələdə əlbəttə ki, istintaq orqanı bəzi məsələləri aydınlaşdırmalıdır. Çünki mən özüm görüntülərdə və həmin şəxslərin danışıqlarında müəyyən qaranlıq məqamlar var idi. Cinayətin kim tərəfindən törədilməsi, cinayət törədilən yer, tərəflərin bir-biri ilə həmin məsələ ilə bağlı tutaq ki, səsləşməsi, çağırması və s. bu məsələləri araşdıranda istintaq orqanı yəqin ki, məsələnin konkret olaraq ya Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 150.1 maddəsi ilə seksual xarakterli zorakı hərəkətləri və yaxud da 29.149.1-ci maddəsi ilə tövsif edilməsi məsələsini istintaq orqanı həll etməlidir. Fiziki zor materialdan göründüyü kimi tətbiq edilib. Lakin qanunvericidə müəyyən edilir ki, tətbiq edilən fiziki zor əgər yüngül və az ağır xəsarətlərin yetirilməsi ilə nəticələnirsə və onda 149.1-ci maddə ilə tövsif olunur. Yox, əgər ağır xəsarətlər yetirilməsi ilə nəticələnirsə, onda 149.2-ci maddə ilə tövsif olunur. Bu halda istintaq orqanının üzərinə əlbəttə ki, bir vəzifə düşür bu məsələlərlə bağlı bir istintaq planı hazırlanır. Bu adətən belə baş verir və istintaq planına uyğun olaraq hadisəni törətmiş şəxsin psixiatrik ekspertizası təyin edilir və keçirilir. Digər tərəfdən psixoloji ekspertiza təyin edilib keçirilə bilər. Zərər çəkən şəxsin məhkəmə tibbi ekspertizası keçirilir və ona yetirilmiş xəsarətlərin dərəcəsi müəyyən edilir. Üzləşmələr keçiriləcək. Mahiyyətində hadisənin törədildiyi yerin landşaftı və tam belə açıq olması onu biraz mənim özümdə də şübhələr yaradır ki, yəni ola bilsin ki, həmin hadisəni törədən şəxsin həmin anda ya anlaqlı olması, ya onun ümumiyyətlə psixi xəstəliyin olub olmaması və digər məsələlər istintaq tərəfindən həllini tapmalıdır. Burada nəzərə almaq lazımdır ki, İndiki halda cinayət törətmiş şəxslə bağlı müvafiq ekspertizalar keçiriləndən sonra əlbəttə ki, istintaq orqanı tərəfindən və ekspertlər tərəfindən müəyyən olunsa ki, cinayəti törətmiş şəxs psixi pozuntuya məruz qalıb, onda həmin halda həmin şəxsə qarşı münasibətdə tibbi xarakterli məcburi tədbirlər təyin ediləcəkdir və bu tibbi xarakterli məcburi tədbirlərin təyin edilməsi zamanı məhkəmə tərəfindən hökm çıxarılarkən əlbəttə ki, həmin şəxsin cəmiyyət üçün təhlükəli olduğu halda stasionar qaydada məcbur müalicəsi təmin ediləcəkdir. Zərər çəkmişin valideyninin bu hadisə ilə bağlı bütün tədbirlərin görülməsi və sona qədər getməsinə münasibətdə bildirmək istəyirəm ki, əlbəttə ki, cinayət prosessual qanunvericiliyində zərər çəkmiş şəxsin hüquq və vəzifələri müəyyən edilmişdir. İstintaq orqanı əlbəttə ki, bu işi tam araşdıracaq və zərər çəkmiş şəxsin özünün və gələcəkdə əgər istəsələr müəyyən etdikləri nümayəndələrinin, vəkillərinin vəsatət vermə hüquqları da var və həmin hüquqlar təmin olunur qanunvericiliklə, istənilən formada öz hüquqlarını qoruya biləcəklər. Digər tərəfdən çəkilişdə mən gördüm orada bəzi məsələlərdə yerli cəmaatın hadisəni törədən şəxsin ailəsinin ümumiyyətlə həmin qəsəbədən çıxarılması, onların orada yaşamaması və s. məsələlərinə toxunur. Mən bildirmək istəyirəm ki, o məsələlərin o formada tələb edilməsi Azərbaycan Respublikasının qanunvericiliyinə ziddir və sadəcə olaraq keçmiş adətləri nəzərdə tutub kiminsə bu kənddə yaşamamasını tələb etmək qanuna uyğun deyil. Və həmin şəxslərin də hüquqları var və o cinayəti törədən şəxsin valideyni və yaxud da ailəsinin həmin cinayətlə bağlı təqibi istisna olunur. Bunu da vətəndaşların nəzərinə çatdırmaq lazımdır.